Türkiyənin Finlandiyadakı səfirliyinə hücum edilib. RTV Türkiyə mediasına istinadən xəbər verir ki, səfirliyin girişinə boya və tüstü bombaları ilə hücum olunub. Helsinki polisinin sosial media hesabında edilən paylaşımda səfirlikdə görünən tüstüdən sonra polis və xilasetmə qruplarının hadisə yerinə gəldiyi paylaşılıb. Səfirlikdən verilən məlumata görə maskalı şəxslər boya və tüstü bombaları ilə hücum edib. Hücumla bağlı araşdırma başlayıb.